Xeyir mi? Muxtar Həsənov Kərəmoğlu 1988-ci ildə Ermənistan Respublikasından Əzbəy rayonunun Közbək kəndindən gəlmişəm. Torpaqlarınız nətər qalıb yadınızda? Yəni bu torpaqlarımız vallahi biz elə biz orada dədə-baba yurdundan indiyə qədər həmişə xatırlayırıq. Ora bizim bir ana vətənimiz kimi idi. İstəyirsiniz qaydasınız? Əlbət ki istəyirəm. Əgər razılıq olsa, Süleyman olsa qaytmaq mümkündür. Siz? Mən Qulyev Vladimir Alaoğlu'nun. Mən də Ermənistan rayonunun Sisən rayonundan gəlmişəm. 88-də gəlmişəm. Yadıma düşür, xatırlayıram oraları. Ancaq ki, qaşqınlıq bizi çox üzür. Üzdü. Sağ olsun Azərbaycan